məclislər başında açıb söhbəti, məni də saymısan, üzün ağ olsun. Mən səni sevirəm dedim xəlbəti, aləmə yaymısan, üzün ağ olsun. Axşamınız xeyr olsun, hörmətli muğamsevərlər, əziz tamaşaçılar. Sənət dostlarımı görürəm, hamısını salamlayıram. Hamınızın ailəsinə can sağlığı, ruzi, bərəkət arz edirəm. Ustadın səsini eşitdik, həm kövrəldik, həm də qəlbimizdə onunla bağlı xatirələrimiz göz önündə canlandı. Yaşasaydı, bizimlə birlikdə bu zalda 70 illiyini qeyd edərdi. Çox təəssüf ki, amansız əcəl onu aramızdan tez apardı. Amma nə eləmək olar? Bu yerdə ölməz Seyid Əzimin misralar yada düşür. Dünyaya gələn getmək üçündür, bu nə qəmdir? Bir fikr elə gör, xilqət-i aləm nə üçündür? Əlbəttə, insanı bu dünyada əbədi yaşadan onun əməlləridir. Axan müəllim yüksək insani keyfiyyətləri ilə, xeyriyyətçilik xidmətləri ilə və böyük sənətkarlığı ilə həmişə xalqımız arasında xatırlanır. Və bu xatirə onu əbədi yaşadacaqdır. Əlbəttə, o ölməz sənətkardır, o muğamımızın sütunlarından biridir. Nə qədər muğamımız var, nə qədər Azərbaycan xalqı var, Axan müəllim əbədi yaşayacaqdır. Allah ustadın ruhunu şad eləsin.
çəkildir şəh mərdanə yetincə. Xalq mahnısı Ay sallanıb gələn yar. Oxuyur əməkdar artist Səbuhi İbayev. Müşayiət edir buta instrumental ansamblı. Bədii rəhbər Rövşən Qurbanov. Thank you.
günəş alsam birdən birə sönərdin. İnsan idin, yavaş yavaş əridim. Aman, aman, aman. Mahnıları, küçələrə su səpmişəm və aman ovçu. Oxuyur əməkdar artist Bəyim xanım Vəliyeva. Child.
Bilirəm, ya dedəcəklər, mənə hər
heyrana xandır, xamuşa qəzəl xan ki, qəzəl xana xandır. Üçün səhnəyə xalq artisti Alim Qasımov dəvət olunur. Ustadın, gözəl dostların gördüm burada, ustada qiymət verən dostları gördüm burada, çox şad oldum. Və Alxan müəllimin doğrudan da dostluq barəsində çox geniş ürəyi vardı. Yəni, ona bir böyük adam lazım idi ki, onun o dostluq tərəfindən, mehribançılıq tərəfindən onu görəsən. Ondan bəri sənəti göz qabağındadır. Mənim müəllimim olub, ustadım olub, əlimdən tutub birinci sinifə aparanım olub. Biz nə deyə bilərik? Allah ruhunu şad eləsin. Var olun ki, sizi gördüm, maşallah. Çox şad oldum ki, sənətkara belə qiymət vermişsiniz. Mən sizin qarşınızda baş əyirəm. Alxan Abdullayevin ruhu şad olsun. Sən sənəyə gər yar isən, sən sənə gər yar isən, bar könül yar istəmə,
yar dildar ol sənə, yar dildar sənə. Rast təsnifləri oxuyur Məmməd Nəcəfov. Oh!
Humayun rəngi, ifa edir ansambl. Solistlər, Ağaxan Abdullayevin övladları, tarda Orxan Abdullayev, kamançada Hikmət Abdullayev. Thank you.
Çıxış edir əməkdar artist Ağalar Bayramov. Musiqi elmini qanan insana ölüncə nə dəva, nə dərman gələr. Musiqi elmindən kənar gəzənə göz olsun hər saat bir loğman gərək. Sən ömrünü nəğmələrə çevirib bir gün zildə, bir gün bəndə yaşadın. Ay ustad, vətəninin, millətinin çəkdiyi hər ağrıda, hər acıda yaşadın. Aylar, illər içində ötüb keçdi gəncliyin. Heç olmayıb həyatda rahatlığın, dicliyin. Muğamsız keçən günün varlığında heçliyin. Muğamınla bahar ömrü, qış ömrü yaşamsan. Bəzən vaxtın boş keçib ömrü hədər vermisən. Bəzən gül dodaqlara şən nəğmələr vermisən. Səndən sevinc umana həsrət, kədər vermisən. Bir gözəl yanağımda yaş ömrü yaşamsan. Səni ömrün yolunda çox ölümlər haqladı. Amma nə əqidən sarsıdı, nə inanın baxladı. Çətin gündə qolların torpağı qucaqladı. Ayaqda sürünmədin. Baş ömrü yaşamsan, baş ömrü yaşamsan. Ellər, ellər məni ürəyimdən axıb gedən qan öldürür. Allah muğam adlı bir sehirkar, səs adlı bir can öldürür. Nə dünənin həsrətində, nə sabahın eşqindəyə. Məni bugün yaşadığım müqəddəs bir an öldürür, öldürür Allah, öldürür. Atəş kimi qarşıladı segahın fəryadı məni. Bu ateşten yayınmağa yoxdur bir güman, öldürür. Bu nə səsdir Allah, bu nə səsdir Allah, bəlkə bugün Həzrəti Davud dirilir. Heyranların heyranıyam, məni bu heyran öldürür. Məni sevən dostuma bax, çevrilib cəlladım olub. Vallah Zəlimxan ölməzdi, onu Ağaxan öldürür. Ağaxan öldürür, Ağaxan öldürür. Halk olubdur səsinə cümləsi heyran, Ağaxan. Bu səsi görməyə çox xaliqi sübhan, Ağaxan. Səni hifz eləməyə tanrı bu səsinlə bahəm, edəsən aləm içində yenə cöllar. Ağaxan, ləhni Davud desən bu səsə azdır, vallah, oxuyursan dəxi ondan da xoş əlhan. Ağaxan, titrədil qəlbləri hər iti zəngulələrin, bəlkə işlətməmiş, bəlkə işlətməmişdi onları xan. Ağaxan, hər nəfəsdə sənə can bəxş eləyir ariflər. Oxuyursan gələrək, vəcdə deyir can. Ağaxan, həsrəti qoyma ürəklərdə qala, daim oxu. Qoyma həsrətli ürəklər ola viran. Ağaxan, sənə mail söz ilə söylə nə qiymət versin. Səni tərif eləyir Azərbaycan. Ağaxan, Ağaxan, Ağaxan. Nə halətdir? Oxuyur əməkdar artist Elnarə Abdullayeva. Thank you.
kimən düşdüm, nə istəy bilmədim Cəfadılsan mənə, mən səndən üz döndər mənə. Yüz min cəfadılsan mənə, mən səndən üz döndər mənə.
Sevdim seni ben can ile, sevdim seni ben can ile, kul olmuşam kurban ile, koy, koyan içim fırkan ile, ben sen. Üçün səhnəyə filologiya elmləri doktoru professor Vüqar Əhməd dəvət olunur. Bu gün Azərbaycan xalq artisti görkəmli sənətkarımız Alxan Abdullayevin 70 yaşına yığışmışız. Mən Alxan müəllimin uzun illər ən yaxın dostu kimi, qardaşı kimi, övladları xoşbəxti Miləxanın, Orxanın Hikmətin adından hamınıza xoş gəlmişsiniz deyirəm. Həmişə belə məclislərdə, var olasın. Mən Alxan müəllimdən 80-ci illərdə tanış olmuşam, ali məktəbdə tələbə olanda. Biz ailəvi dost olmuşuq.
Yəni xoşbəxt həmişə deyirəm bir 7-8 yaşı var idi. Anam rəhmətli deyərdi kimin oğlusan, deyərdi Alxanın. Sonra radio televiziyada işlədim. Yazılıq əlaqələri də genişləndi. Və Axan müəllimlə dostluğumuz daha da sıx tellərlə bağlı oldu. Sonra anam rəhmətli Axan Abdullayevlə Məkkədə bir yerdə ziyarətdə oldu. Və bu daha da mənə bir onu Məkkə bacı qardaş idilər. Ona həm böyük qardaş kimi, həm də dayı kimi baxırdım. Və sonra sözlərimə Nailə Mir Məmmədlinin bəstələdiyi Ya Məhəmməd Füzuli mahnısını oxudu. İlk dəfə bəstəkar mahnısı. 95-ci ildə böyük şairimiz, dahi şairimiz Füzulinin 500-lüyünü Ərmağan elədik. Və deyir, bir adamla gəl yol yoldaşı olasan, 2008-ci ildə Aslan kinada televiziyasında, böyük zalında mənim yarazlıq gecəm kəsiləndə Axan Abdullayev, Firuz Əliyev, Mir Nazim Əsədullayev buradadır. Orada həmin mahnını ifa eləyəndə, orada belə bir yer var. Ya müqəddəs Kərbəla, Azərbaycan torpağı bir də görməsin bəla. Axan müəllim onu elə heyrətamiz və mənsuriyyə pərdəsini tutdu ki, zalda iştirak edən 1000 nəfər Azərbaycan ziyalısı, sənət, elm xadimləri, alimlər və hətta qeyri-millətlər belə başa düşməsələrdə göz yaşları ilə, böyük alqışlarla onun ifasını qeyd elədilər. Bizim füzulüşünas şairimiz Hacı Mail deyirdi, sənətkar var, evdən gedir, sənətkar var, evdən gedir. Axın Abdullayev evdən getdi. Azərbaycan musiqisini dünyanın 50 ölkəsində təbliğ və təmsil elədi. Fransada Dünya Mədəniyyət Evindəki çıxışı yadımızdadır. Fransızlar, Almanlar, dünya musiqişünasları, yadımda da Elçin Əfəndiyə, Polad Bülbüloğlu, hətta onlar da ayağa qalxdı. Bütün dünya musiqişünasları Axan müəllimi alqışladılar. Axan müəllim Azərbaycan ifasılıq tarixində azı qızıl hərflərlə həkk olunan bir böyük sənətkar idi. Və mən onun pedagoji fəaliyyətini demək istəyirəm. Axan müəllim Asfə Zeynalını qutarandan sonra Nərman Əliyev sinfini 26 yaşından ömrünün sonuna qədər Asfə Zeynalda dərs dedi, tələbələr hazırladı. Eyni zamanda Mədəniyyət və İncəsənət Universitetində Milli Konservatoriyada professor kimi çalışdı. Dünya şöhrətli alim Qasımov, Respublikanın əməkdar artisti Elnarə Abdullayeva, rəhmətli Məhəbbət Kazımov, Bəyimxanım Vəliyeva, Nisbət Sədrayeva, Xatayi Hacıyev, Axan müəllimin tələbələri bugün Azərbaycan çağdaş ifaçılığında şərəflə muğamımızı təmsil təbliğ edən musiqiçilərdir və mən bir də danışmaq istəyirəm rəhmətli ümumi liderimizin Axan Abdullayevin olan sənətinə hörmətdən. Yadınızda ki, səhnə arxası Axan Abdullayeva dedi ki, mən hələ belə heyrətamiz zəngülə nəfəs səs eşitməmişəm. Sən elə oxuyursan ki, mən yerimdə rahat ola bilməm. Ondan sonra da bir neçə xarici ölkəyə müasir Azərbaycanın qurucusu Heydər Əliyev, Axan Abdullayev özü ilə xaricdə aparırdı və ondan sonra onun siyasi varisi İlham Əliyev və ölkənin birinci xanımı, birinci vitse-prezidentimiz Axan Abdullayevin xəstə vaxtında da çox böyük qayğı göstərdi. Onun ömrünün uzanmasında Mehriban xanımın ailəsi qədər xidməti var və dəfnində də birinci vitse-prezident Əmircan kəndində iştirak elədi. Axan müəllim soy kökü türkanlı idi və türk dünyasının sönməz günəşi idi. Axan müəllim gözəl ailə başçısı idi. Azərbaycana 4 layiqli oğul verib. Özü necə vətənə layiq oğlu idi. Xoşbəxt dövlət məmuru idi. Atası rəhmətə gedəndə onu ağsaqqal qoyub. Qardaşları da buradadır. İkincisi Minəxan sənətşünasdır. Səs rejissorudur. Orxanla Hikmət də gördüzdə Tarkəmançada. O gün də Hikmət atasının ruhuna bir mahnı yazmışdı. Biz onun təqdimatında iştirak elədik. Bütün Azərbaycan Axanla fəxr edir. Övladlar iki qat fəxr eləməlidirlər. Alim Qasımov, Firuz Əliyev, Teyyub Aslanov, İsmail Həmidov biz onun üçün 65 illik elədik. Özü İstanbulda xəstə idi və orada alim də bir əfşar oxuyub, milyonlarla baxılıb bilirsiniz. Və 50 yaşında o çirk eləmişəm. 60 yaşında iştirak eləmişəm. Muğam dəstgahlarını ASTV-də işləyəndə yazmışam. 65 ilini qeyd eləmişəm. Bugün sağ olsunlar ki, xoşbəxtçilik mənə bu 70 illiyində də mənim qardaşımın
yubiley gecəsində mən ona da əlim gəlməz ki, bir də şeir yazım. 50 yaşında yazdığım şeiri İcaz Öbüzlə bugün elə burada 70 yaşındadır. Mənim üçün o sağdır. Allah rəhmət eləsin. İstəyərdim Acağı Xan Abdullayeva. Sən Kəbə evini ziyarət etdin, uca Allahına ibadət etdin, İslam dinimizə itayət etdin, elmdə ağasan, sənətdə xansan, soyadın Abdullah Həcağa xansan, səsi nəfəsini Tanrıdan aldın, vahidin evində ilk addım attın, böyük sənətinlə zirvə uzattın, elmdə ağasan, sənətdə xansan, soyadın Abdullah Həcağa xansan, xoşbəxt ola kaş Minaxan Orxan, zildə gəzişəndə deyilsən qorxan, ilk anda söyləyir üzünə baxan, elində ağasan, muğamda xansan, soyadın Abdullah Həcağı xansan, dilkeşin qəmlərin silsiləsidir, zəngülə muğama zil nəfəsindir, səsin böyük xalqın, elin səsidir. Elində ağasan, sənətdə xansan, soyadın Abdullah Həcağı xansan, sənin rastına rast olan hər bir kəs, dinşək kəsilir bir, çəkməyir nəfəs. İlahidən gəlir bu şağraq nəfəs, elə ki səslənir Firuzun tarı, göydə uçurursan muğam qatarı, Firuzdan ayrılsan əff etməz Tanrı, elində ağasan muğamda xansan, soyadın Abdullah Həcağa xansan, avazın dinidir, dərbişanədir, bu səsin atadan bir nişanədir, qəmli səsindən qəlb şanə şanədir, elə ki oxursan bayatı qacar, yaşayır muğamın, deyiləm naçar, sən olan məclisdən naşı tez qaçar, elində ağasan, sənətdə xansan, soyadın Abdullah Həcağa xansan, muğamda ustazsan, qavalda ustad, elində almısan ən şərəfli ad, xanəndə alimə sən oldun ustad, elində ağasan, sənətdə xansan, soyadın Abdullah Həcağa xansan, sənə çaman çalır Həcə Ədalət, Allah rəhmət eləsin, onda sağ idi, elə Ədalət də böyük sənətkar, biz üçün sağdır. Sənə çaman çalır Həcə Ədalət, görməzsən bu dostdan heç bir xəyanət, sizi dinləyəndə vallah qiyamət, zabul oxuyanda fəğan edirsən, gölən bilirsən mi sən qan edirsən, cənnəti xəyalən sən seyr edirsən, adın Ağaxandır, özün də Zirxan, sənə ram olunub Hüzzəl, Xavəran, sənə oğul deyir Azərbaycan, elində ağasan, sənətdə xansan, soyadın Abdullah Həcağa xansan, sənə elm verib böyük qiyməti, qələmə sövq etdim Vüqar Əhmədi, çox sağ ol söyləmə, yoxdur zəhməti, elində ağasan, muğamda xansan, soyadın Abdullah Həcağa xansan, Allah rəhmət eləsin, var olun. Xalq mahnısı Aman Təklik əlindən Səid Rüstəmov, Tələt Əyyubov, Haralısan Oxuyur xalq artisti Zabit Nəbizadə Thank you.
Xalq mahnısı Qoy gülüm gəlsin oxuyur xalq artisti Simarə İmanova. Gelsin bana, ay, ay, ay.
gözlərində quz olan İki könül bir olsa kimin ona sözü var Qarabağın düzü var düzlərində quz olan İki könül bir olsa kimin ona sözü var Oy gülüm gəlsin ay nənə Oy yarım gəlsin ay nənə Qapıda durar olana İrəhmin gəlsin nənə Gəlsin gəlsin ay nənə Qoy gülüm gəlsin ay nənə Qapıda durar olana İrəhmin gəlsin nənə
çəkməyin seyidilam məzhəb meyxanə sarı kafəri kəbə yara hansı müsəlman aparı əzməyəm eldadına gəlsən məni fəryan Şimdi yubleydi rahmet deyek rahmet deyek ustadıma səhnəyə xalq artisti Vamiq Məmmədəliyev dəvət olunur. Axan müəllim kim idi? O özü deyər ki, mənim atamın da səsi olub. Kökdən gəlir. Əvvəl o tar sənətinə gedib, Asif Zeynallıda tarı qutarıb, yaxşıda tar çalırdı. O tara baxan kimi o dəqiqə pərdəni tutur. Bilir ki, hansı pərdədə oxumağa lazımdır, harada gəzişmək lazımdır. Yəni ki, bu böyük şərtdir. Axan eşidib Cabbar Qaryağ Dolunu, Seyid Şunuskini, Keçəçi Məmmədi, Məşəd Məmməd Fərzəliyev, İslam Abdullayev. Bunları görməyib. Amma bunlardan bəhrələnib. Gördükləri kimlərdir? Xan Şunuski, Əbülfət Əliyev, Əlbaba Məmmədov, Arif Babayev, Yağub Məmmədov. Bunlar dövrü xanəndədir. 20-ci əsrin ən gözəl xanəndələri olublar. Axan bunlardan çox bəhrələnib. Niyə görə? Çünki bəhrələnib. Özünə bir yol seçib. Məsələn, Axan ifa eləyəndə o dəqiqə deyirsən ki, bu Axan Abdullayevin səsidir. Yəni, özünə bir yol tapıb. Məsələn, xanəndə var ki, örgəni yamsılayır, tanımaq olmur ki, bu kimin tələbəsidir. Axan bəri nəhəng xanəndə Seyid Şunuskinin tələbəsi Nəriman Əliyevdən dərs alıb. Bu hamısı böyük şərtdir. Baxıram burada gələndə, Muğan mərkəzində o musiqilər ki, onların büstləri qoyulub, əksəriyyətini mən görmüşəm. Daha indi mən Cabbar Qaryağ Dolunu demirəm, onlar 19-cu əsr olanları, 20-ci əsrdə olanları. Demək olar ki, mən onların hamısını görmüşəm və özümü xoşbaxt sayıram ki, Axanı görmüşəm. Axana 40 ilə yaxındır. 40 ilə yaxındır Axanı ilə biz deməli ki, meydanda olmuşuq, çörək yemişik, birbirimizin evində çay içmişik. Yəni ki, dostluq eləmiş. Bir var sənət dostu, bir də var dost. Axan həm bir sənət dostu, benim bir dostum, ailəvi dost. Qardaşım, rəhmətli Vasim Məmmədəliyevin dostu. Hər kətdə onun dostları var idi. Axan müəllim həyatda özünə yer tutmuş bir xanəndədir. Bir dəfə bu layihə əsasında onlara Muğam mərkəzi hazır döyürdü. Deməli, Filarmoniyada konsert idi. Deməli ki, proqramla xanəndələr oxumalı idi orada. Axan Zavbı Seyyan Muğamı oxuyurdu. Hörmətli möhtərəm prezident də xanımı ilə gəlmişdi. Mən gördüm ki, məclisin əvvəlində Axan səsi yerindədir, amma biraz o ustalıqla Axan Seyyah Zavbılı oxudu, Zavbı Seyyahı. Mən məhtər qaldım. Ustalıqla, heç bildirmədi ki, mənim səsim işləmir. Sonra mən dedim ona, dedi, ədə, bu boyda cəmaatın qabağında oxumamaq. Mən, gerək oxuyam da,
o xanəndənin özü deyir, səsi olmayanda yeri oxusun. Yəni, xəstə olanda yeri oxusun. Səsi olanda elə hamısı oxuyar da. Axan müəllim meydanda olanda bütün mahnıları, təsnifləri, muğam, sözləri əzbər bilirdi. Heç vaxtı o kitaba, dəftərə baxmazdı. Bu da böyük şərtdir. Çox böyük şərtdir. Xanəndə elə deməli, repertuarı yadında saxlasın. Bu çox önəmli bir. Məsələn, mən görürdüm də, başqaları istifadə edirdilər, qoyur. Axan müəllimdə mən onu görməmişəm. O da onun üçün böyük bir istedad idi. Yəni ki, elə repertuarı, söz, qəzəliyyatı yadda saxlamaq. Sonra Bakıda Məcmu-i Şüara, şairlər məclisi olurdu. Axan da oraya gedib gəlirdi. Orada kimlər vardı? Samet Rüstəm, Hacı Mail, Əndər Nəzərli, sonra kimlər var idi orada? Həkim Qəni. Yəni, onlardan bəhrələnirdi. Orada qəzəliyyatdan söhbət gedirdi, beytlər açılırdı. Yəni, orada Bakı şairlərinin qəzəli də yazırdılar. Neysə, Axan müəllim hər yerdən bəhrələnmişdi. Ona görə nəticədə Axan müəllim gəldi, oldu həyatda böyük bir xanəndə. Mən gələcəyinə inanıram ki, Axan müəllim irsi davam edəcək. Axan müəllim məktəbi davam edəcək. Allah rəhmət eləsin. Xalq mahnısı Xumar oldum. Oxuyur xalq artisti Teyyub Aslanov. Thank you.
yatan köynək nazik bədən gördüm bir hal oldum bir hal oldum xumar oldum xumar
Şur təsnifi oxuyur xalq artisti Mələk xanım Əyyubova. Thank you.
xəzinənin çoxu viranəlikdədir. Yetməz vəfası Ahrənə mərd olanların şəxsin bütün dəyanəti mərdanəlikdədir. Vahi, vahi dələr ki, sənətə qiymət verirsək şeirində, sənətində axan kimi sənətkarında qədri qiyməti dürdanəlikdədir. Ay aman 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 səhnəyə Ağaxan Abdullayevin oğlu Xoşbəxt Abdullayev dəvət olunur. Bura təşrif buyuran hər bir kəsə öz minnətdarlığımızı bildirir ailə adına. Gələn ayaqlarınız var olsun. Bugünkü gecənin ərsiyə gəlməsində zəhməti olan hər bir kəslərə öz təşəkkürümüzü bildiririk. Sağ olun, var olun ki, Ağaxan Abdullayev sənətinin bura davamçılarını dəvət etmişdiniz. Burada çıxış eləyənlər əsasən mənim atamın tələbələridir. Mənim üçün danışmaq biraz çətindir, çünki mən bir evlad kimi danışıram. Evlad da sözsüz ki, hər bir evlad öz ata və yaxud anasının pis tərəfini görə bilməz. Çünki evlad üçün ata və anadan artıq həyatda heç kim ola bilməz. Amma atamı itirdiyimiz 3 il ərzində mən ancaq onun üçün hayflar çəkən insanlar gördüm. Mən təşəkkür eləyirəm. Və mən arzu edirəm ki, bu günləri Azərbaycan səhnəsində olan xanəndələr Ağaxan Abdullayev kimi özlərinə bir iz qoyub geçsinlər, hörmət qoyub geçsinlər. Çünki atam rəhmətli deyərdi ki, hörməti qazanmaq asandır, amma saxlamaq çətindir. Bugün biz evladları olaraq çalışırıq ki, ondan sonra onun qazandığı o hörməti saxlaya bilək. Burada əyləşənlər arasında mənim atamdan böyüklər də var, kiçiklər də var. Və burada əyləşənlər içində həmin o böyüklər var ki, atamdan bəlkə bir 10 yaş, 12 yaş böyüdülər. Amma atamın onlarla xətir-hörməti saxlamağı, dostluq etməyi də, bu da bir, belə deyək ki, hər insana qismət olmur. Çünki adətən
adətən insan öz həm yaşıtları ilə daha çox dostluq edir. Mən fürsətdən istifadə edib Azərbaycan Respublikasının prezidentinə, Mehriban xanıma öz təşəkkürümü bildirirəm bu gecənin ərsəyə gəlməyində. Bir də çox vaxt uzatmaq istəmirəm. Bu son zamanlarda, belə deyək ki, atamın yaradıcılığının son 10 ili, 15 ili ərzində oxuduğu bir qəzəl var idi. O, belə deyərdim ki, sırf hələ bir özünə aid idi, mənim düşüncəmcə. Mən belə düşünürəm. Könlüm o gülün vəslinə nə üçün çata bilməz? Könlüm o gülün vəslinə nə üçün çata bilməz? Hicranın əlindən gecə gündüz yata bilməz. Sevdai məhəbbətdəki məhşuri cəhanəm, çox sadədir bu könlüm evi, heç xata bilməz. Nadan nə bilir, eşq-i məhəbbət nə deməkdir? Heç vaxtı kömürçü ləl ilə gövhər sata bilməz. İnsanda nəcabətlə onun əsli gərəkdir. Ayran nə qədər qalsa da qaymaq tuta bilməz. Daim anadan gəlmə şirin olmalıdır dil. Daim anadan gəlmə şirin olmalıdır dil. Gəl olsa acı, heç kim ona qənd qata bilməz. Hər kəsdən uzaqlaşmaq olar, nanəcim olsa. Evlad ola fərsiz, heç insan onu qata bilməz. Bakir, Bakir, elə bir dürr yarad, xəlq səni sevsin. Xəlq sevsə sənətkarı, ona dağ bata bilməz. Çox sağ olun.